bu gecə Lütfizadənin cənazəsi Bakıya gətirilib. Bununla bağlı məlumat var idi. Xəbər saytlarının demək olar ki, əksəriyyəti yazmışdı bununla bağlı. Dünya şöhrətli Azərbaycanlı alim professor Lütfizadənin cənazəsi Amerika Birləşmiş Ştatlarının San Francisco şəhərindən Bakıya gətirilib. Alimin cənazəsini gətirən təyyarə Heydər Əliyev beynəlxalq hava limanına enib və xəbər verildiyi kimi cənazə Heydər məscidinə aparılıb və bugün saat 12-dən 14-ədək Azərbaycan Milli Elmlər Akademiyasında mərhumla vida mərasimi keçiriləcək. Sonra isə Heydər məscidində cənazə dəfn üçün hazırlanacaq və cənazə namazı qılınacaq. Lütfizadə 2017-ci ilin sentyabrın 6-sında dünyasını dəyişmişdi. Amma bugün dəfn ediləcək. Bəli, Berkli Universitetinin professoru, dünya şöhrətli alim, qeyri-səlis məntiq nəzəriyyəsinin yaradıcısı və azərbaycanlı. İndi başqa bir məsələ var, Lütfizadə ilə bağlı əslində. Bir neçə gün, daha doğrusu bir neçə həftə çox təəssüf ki, sosial mediada insanlar onun özündən yox, onun elmi işlərindən yox, onun irsindən danışdılar. Dedilər ki, yaxşı onun o irsini kimə vəsiyyət eləyəcək, kimə qalacaq? Bax, biz Lütfizadənin vəsiyyətnaməsini göstəriyində və onun irsi nə olacaq? Bundan sonra aqibəti necə olacaq? Kimə həvalə olundu? Bax, indi onu da ətrafı deyəcək Azərbaycanlı alim Şahnaz xanım Şahbazova. Onun arzusu ilə Azərbaycanda dəfn olunmağını istəyirdi. Bu barədə o mənə vəsiyyət məktubu təqdim etdi. Onu onun oğlu Norman Zadə imzaladı. Həmin vəkalət məktubuna əsasən onun ordenləri, medalları, mükafatları, plagistları, kitabları deməli mənə vəsiyyət etdi. Mən isə ona gələcəkdə Azərbaycanda açılacaq, Zadənin ev muzeyində o əşyalar öz yerini tapacaqdır.